Hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Milli Məclisin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin onlayn iclasında tibbi maskadan istifadə tələblərinin pozulmasına görə təklif edilən dəyişiklik müzakirə edildi və maska taxmamağa görə cərmələrin məbləği açıqlandı. İnzibati Xətalar Məcəlləsinə təklif edilən dəyişikliyə əsasən epidemiya əleyhinə sanitariya, gigiyena və karantin rejimləri dövründə tənəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə ilə bağlı müvafiq icra hakimiyyəti orqanı tərəfindən müəyyən edilən tələblərin pozulmasına, habelə vəzifəli şəxslər tərəfindən həmin tələblərin pozulmasının qarşısının alınmamasına görə fiziki şəxslər 50 manat məbləğində, vəzifəli şəxslər 100 manat, hüquqi şəxslər 200 manat məbləğində cərimə ediləcək. Bu xətanın inzibati tənbih almış şəxs tərəfindən inzibati tənbih vermə haqqında qərar qüvvəyə mindiyi gündən epidemiya əleyhinə sanitariya, gigiyena və karantin rejimləri dövrü başa çatana dək təkrar törədilməsinə görə fiziki şəxslər 100 manat, vəzifəli şəxslər 200 manat, hüquqi şəxslər isə 400 manat məbləğində cərimələnəcək. Parlamentin Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin üzvü Kamal Cəfərov tibbi maskadan istifadənin zəruriliyinin doğru hesab etdiyini bildirdi. Bəzi insanların virus daşıyıcısı olduğu halda onda virus olduğunu bilmədiyini, belə olan halda həmin şəxslərin bilmədən digər şəxsləri də yoluxdura biləcəyini vurğuladı. Restoran, kafe və çay evlərinin iş rejimində və istifadə qaydalarında bir sıra dəyişikliklər edildi. Dəyişikliklər nələr edilib, yeni qadağalar nələrdir və qaydalara əməl etməyən şəxsləri nələr gözləyəcək? Sujetimizi izləyək. Nazirlər Kabineti yanında operativ qərargahın yeni qərarına əsasən Bakı, Sumqayıt, Gəncə, Lənkəran şəhərləri və Abşeron rayonlarında fəaliyyət göstərən restoran, kafe və çay evləri iyunun 1-dən etibarən saat 08-dən 22:00-a dək fəaliyyət göstərəcək. İş rejiminə dəyişiklik edilsə də bir sıra qadağalar qüvvədə qalıb. Belə ki, qəlyan avadanlıqlarından istifadə və restoran, kafe və çay evlərində 10 nəfərdən artıq toplaşmaqla kütləvi şənliklər, məclislərin təşkili qadağası da qüvvədə. Nazirlər Kabinetinin maskalarla bağlı yeni qərarından sonra restoran, kafe və çay evlərində də tibbi maskalardan istifadə məcbur olub. Belə ki, yeni qaydalara əsasən insanların bu tip qapalı məkanlarda olarkən mütləq şəkildə maskalardan istifadə etmələri bildirilib. Yalnız kafe və restoranlarda masa arxasında olarkən maskadan istifadə etməmək olar. Digər hallarda isə maskadan istifadə etmək lazımdır. Qeyd edək ki, kafe, restoranlarda və digər ictimai yaşayış müəssisələrində bu qaydalara nəzarət edəcək xüsusi şəxslər olacaq. Qaydaları pozanlar isə İnzibati Xətalar Məcəlləsi ilə müəyyən edilmiş məsuliyyətə cəlb olunacaq. Bugün Bakıda fəaliyyət göstərən Sədərək Ticarət Mərkəzində dezinfeksiya tədbirlərindən start verilib. Həmçinin ticarət mərkəzində sahibkar və satıcıların maskasız girişi qadağan edilib. Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən ölkədə iri ticarət mərkəzlərinin fəaliyyətinin bərpasına icazə verilməsi barədə qərarından sonra qurumun idarə heyətinin toplantısı keçirilib. Toplantıda operativ qərargahın tapşırıq və tövsiyələri elan edilib. İdarə heyətinin sədri Yusif Qədimovun tapşırığı ilə ticarət mərkəzinin bütün ərazilərində ciddi dezinfeksiya tədbirlərinə başlanılıb. Bazar rəhbərliyi iclas zamanı ticarət mərkəzi ərazisində operativ qərargahın bütün tapşırıq və tövsiyələrinə ciddi əməl edilməli olduğunu bildirib. Ticarət mərkəzində bütün sahibkar və satıcıların əraziyə daxil olarkən tibbi maska və qoruyuculardan istifadə etmələri tapşırılıb. Sahibkar və satıcıların maskasız ticarət mərkəzinin ərazisinə daxil olması isə qadağan edilib. Bundan başqa gün ərzində mərkəzin nəzarət komissiyasının əməkdaşları mütəmadi olaraq bazar ərazisində monitorinqlər keçirəcək. Maskasız sahibkar və satıcılar tənbih olunacaq. Rəhbərliyin tapşırığı ilə ilkin olaraq 15 min ədəd ehtiyat maska alındığı bildirilib. Nəzarət komissiyasının əməkdaşları bazar ərazisində gündəlik reydlər keçirəcək, maskası olmayan sahibkar və satıcılara isə pulsuz maska paylanılacaq. Təbbin İdarə Heyətinin sədri Ramin Bayramlı koronavirusa yoluxanların hansı xəstəxanalarda müalicə olunduqlarını açıqladı.
Azərbaycanda hazırda 1806 nəfər koronavirus xəstəsi müalicə olunur. Bəs bu xəstələr harda müalicə alır sualını isə Təbibin İdarə Heyətinin sədri Ramin Bayramlı açıqlayıb. Belə ki, paytaxtda Tibb Universitetinin terapevtik klinikasında 87, Cərrahiyyə klinikasında 121, Mərkəzi Neftçilər Xəstəxanasında 85, 2 saylı Şəhər klinikasında 72, 7 saylı Uşaq Xəstəxanasında 81, Ağciyər Xəstələri İnstitutunun xüsusi bölməsində 5, Bakı Sağlamlıq Mərkəzində 52, Yeni Klinikada 70 nəfərə yaxın, Masallı rayonunda 140, Qobustanda 53, Şəmkirdə 80, Göranboyda 126 nəfər və qalanlarının isə digər xəstəxanalarda müalicəsini davam etdirildiyini bildirdi. Ramin Bayramlı karantin rejimi üçün ilk olaraq 5000-dən artıq çarpayı ayrıldığını da əlavə etdi. Sədir daha sonra modul tipli xəstəxanaların açılışından sonra 2000 çarpayının da istifadəyə verilməsinin gözlənildiyini, ümumilikdə 7000-dən artıq çarpayı fondunun olacağını da vurğuladı. Əmanətlərin sığortalanması fondunun himayəçilik şurasının qərarlarına əsasən Atabank və Əmraqbank açıq səhmdar cəmiyyətlərində qorunan əmanətlərin kompensasiyaların verilməsi üçün Agent Bank qismində Kapital Bank açıq səhmdar cəmiyyəti seçildi. Atabank və Əmraqbank açıq səhmdar cəmiyyətlərində qorunan əmanətlər üzrə kompensasiyalar nağdsız qaydada Kapital Bank adlı debat kartları və xəzri sürətli pul köçürmə sistemi vasitəsilə ödəniləcək. Əmanətlər əmanətlərin tam sığortalanması haqqında Azərbaycan Respublikasının qanununa uyğun olaraq kompensasiya olunacaq. Kapital Bankın filial şəbəkəsində əmanətçilərin sıxlığının yaranmaması, kompensasiyaların sistemli şəkildə ödənilməsi və vətəndaş məmnunluğunun təmin edilməsi üçün qorunan əmanətlər üzrə kompensasiya iki mərhələdə qaytarılacaq. 1 iyun 2020-ci il tarixindən başlayaraq Atabank və Əmraqbank açıq səhmdar cəmiyyətlərində 30 min manat ekvivalentinə də olan əmanətlər üzrə Kapital Bankın filiallarında ərizələrin qəbulu və kompensasiyaların verilməsi baş tutacaq. İkinci mərhələdə isə 1 iyul 2020-ci il tarixindən başlayaraq 30 min manat ekvivalentindən yuxarı olan əmanətlər üzrə Kapital Bankın filiallarında ərizələrin qəbulu və kompensasiyaların verilməsi baş tutacaq. Əmanətçilərdən kompensasiyaların alınması üçün Kapital Bankın müvafiq filiallarına müraciət edərkən kompensasiyaların ödənilməsi prosedurlarına uyğun olaraq əmanət müqaviləsini, əmanət kitabçasını, əmanətin sahibliyini təsdiq edən digər sənədlərin və şəxsiyyəti təsdiq edən sənədin təqdim olunması xahiş olunur. Əmanətlərin sığortalanması haqqında Azərbaycan Respublikasının qanununun 28.3-cü maddəsinə əsasən əmanətlərin sığortalanması fondu əmanətçilərin ərizələrinin kompensasiya ödənişi haqqında bildirişin ilk dəfə dərc edildiyi gündən başlayaraq 1 il ərzində qəbul edir. Qorunan əmanətçilər ərizə formalarını 1 iyul 2020-ci il tarixindən etibarən Kapital Bank açıq səhmdar cəmiyyətinin müvafiq filiallarında və əməliyyatların sığortalanmasının internet saytından əldə edə bilərlər. Əlavə olunan cədvələ uyğun olaraq qorunan əmanətçilər ləğv prosesində olan Atabank və Əmraqbank açıq səhmdar cəmiyyətində əmanətləri olduğu filialın qarşısında qeyd edilən Kapital Bankın filialına müraciət edərək yuxarıda qeyd edilən sənəd əsasında kompensasiyalarını əldə edə biləcəklər. Prezident Donald Trump Amerika Birləşmiş Ştatlarının Ümumdünya Səhiyyə Təşkilatına ayrılması nəzərdə tutulan vəsaiti digər səhiyyə təşkilatlarına yönləndirəcəyini bəyan etdi. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump Amerika Birləşmiş Ştatlarının Ümumdünya Səhiyyə Təşkilatı ilə bütün əlaqələrinə son qoyduğunu bildirdi. Donald Trump daha sonra Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyinin Amerika Birləşmiş Ştatları hökumətinin israr etdiyi islahatları həyata keçirməkdən imtina etdiyini qeyd etdi. Trump daha sonra Vaşinqtonun təşkilata il ərzində ayırdığı təxminən 450 milyon ABŞ dolları həcmində vəsaiti digər ehtiyaclara yönəltmək niyyətində olduğunu da vurğuladı. Almaniya kansleri Angela Merkel Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump'ın G7 samitinə dəvətini qəbul etmədi. Almaniya hökumətinin sözçüsü Stefan Seybert federal kanslerin Vaşinqtonda iyun ayının sonunda keçirilməsi nəzərdə tutulan G7 samitinə dəvəti üçün prezident Trumpa təşəkkür etdiyini bildirdi. Stefan Seybert hazırda ümumi pandemiya vəziyyətini nəzərə alaraq Angela Merkelin Vaşinqtona səfərə və bu samitdə iştirakına razı olmadığını, ancaq xanım Merkelin pandemiyanın inkişaf xəttini izləməyə davam edəcəyini bildirdi. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.